Sagi bir elan elə məstanələr yığışsın. Söz az ki ortalıqdan peymanələr yığışsın. Böylə qərar alaq ki, şişədən içilsin, bəlkə əhatəmizdə biganələr yığışsın. Tapsın öz aşiyanın bülbül də şax güldə, şəmin də dövrəsində pərvanələr yığışsın. Hər gah mənəm deyirlər mecnunu tazə əsrin, onda kitablərdən əfsanələr yığışsın. Mescid qarşı çıxsa, hər cür həramə onda, mən də tərəfdar olan meyxanələr yığışsın. Kim istər isə görmək dünyada bəxtəvərlik, lazımdır fikir etsin, aya nələr yığışsın. Əşrəb bu söhbətindən fərzanələr başasmaz, bəlkə başasmaq üçün divanələr yığışsın.